Ne sual verirdim yadımdan çıxdı. Sizinle çok səmimiyim. Çok rahat çok şey danışa bilirim. Qəsdən Turanı öz eləyib ki, manşetlere düşsün. Bu gün nişan parmaqlarım var, boşdur özdə, boşdur. Mən elə salam ver bəkşəm. Mən papa uşaqları tanımışam. Ya mama ne deyib bu işlere? Deli. Saf. Təmiz. Dur kardeşime çay süz ne demektir də? Niye deyinirsən, gül kimi yerdəsən? İndi oğlansan diye bilmirsən de onu deyim. İndi iki dən zarafat eləyirəm. Kilicit olanlar yazsın mənə. Bir götürərsiniz, bunu paylaşarsınız. Salam, hər vaxtınız xeyir olsun. Qeyri ciddinin ikinci buraxılışında çox gözəl bir qonağımız var. Gözəl deyəndə burada həm xarici görünüşçə, həm daxili görünüşçə mən ikisini də nəzərdə tuturam. Turalı, xoş gəlmişsən. Çox sağ ol, Aysu. Xoş gördük, Kamran. Turalı, bir dənə sözümü kəsəcəm. Karavansaraya təşəkkür edirik. Bu önəmlidir, çünki biz yer tapa bilməyəndə Karavansaray bizə dəstək oldu. Çox sağ olsun, öz qapılarını bizim podcastımızın açdı. İndi buyur. Mən çox xoşdur burada olmaq və gələndə biraz həyəcan, mən həmişə intervyulara gedəndə həyəcanlanıram, amma bu dəfə belə həm həyəcanlıydım, həm də ki, ona görə ki, sizlə çox səmimiyəm, çox rahat çox şey danışa bilərəm deyə onun ekstra bir həyəcanı. Amma bir müsbət cəhəti var ki, biz bunu montaj eləyəcəyik də, yəni canlı deyil, ona görə rahat ola bilərsən. Sənə çox xoşdur görmək bugün. Həmçinin. Mən bilirəm ki, sən öz podcastından çıxıb gəlirsən, yeri gəlmişkən. Turanənin də podcastı var, qız kimi podcastı. Bəli. Bu haqda da biraz danışacağıq. Turanə, son işlərindən biri qız kimidir və eyni zamanda Səma ilə görüş filmində də əsas obrazlardan birini canlandırmışsan. Trailerinə, daha doğrusu teaserinə baxmışıq. Xeyirli uğurlu olsun, bol qazancılı olsun. Başqa nə işlərim var? Əgər yalnızca hələ ki bunlardırsa, bunlardan danışaq. Bəlkə bizim bilmədiyimiz başqa layihələr də varsa, ürəyi aç. Mən ötən sezon, yəni yeni ildən qabağa qız kimini başladım. O ideyalı məndə draft versiyada, yəni çizmə qara eləmişdim illər əvvəl bir hashtag-lə. Və illər sonra yenə o adla hashtag açdım notes bölməsinə telefonun. Sonra o hashtag-ı axtaranda gördüm ki, 2-3 il əvvəl yenə də o hashtag-lə bir açmışam, qonaq siyahısı yazmışam, mövzular yazmışam və s. və axır. Mənə biraz belə yaracı tənbəllik var, gördüm işdən maksimum çox gözləntim olması səbəbiylə çox uzadıram. Montaj eləyəndə, yekunu gətirib çıxardanda, qonağa suallar yazanda, onu seçəndə və s. Ona görə biz proses ayda bir dəfə çıxartmağa gəldi, çıxdı. Bu mənim şəxsi tənbəlliyimdən irəli gəlir. Amma artıq indi aktiv olaraq başladım yenidən qız kimini həftəli buraxılış kimi yayımlamağa başlamağa çox maraqlıdır. Neçənci günlər çıxırdır ona? Dördüncü günlər çalışıram. Birinci gün bizə baxırsınız, qeyri ciddiyə. Dördüncü günlərdə Turanənin qız kimisi var. Bəli. Bir zəruri qeyd edeyim. Ölkədəki xanım, ki gözəl xanım və o iki gözəl xanım eyni məktəbdə oxuyublarsa, akazovisə heç mənə salam verməyəmə ehtiyac qalmadı. Mən də salam verməmişəm. Mən hələ salam verməmişəm. Söhbət gedir, o şey film, podcast neçənci gündür, nədir, nədir? Hələ salamlaşmamışam, valla. Turan, yadındadır məktəb vaxtı flakəs var, şey, başları qiymətlədir. Həmişə benzinlə silirdilər koridorlar. Salarkaya var. Salam Turan. Salam Kəmal, hər salamlaşdı. Backstage-də mən elə bildim ki... Çatdıra bilmədim, mən salam verməyə çatdıra bilmədim. Siz girdiniz söhbətə, okey də yəni bu bir məktəb. Sağ ol, çox sağ ol Turan. Sən necəsən? Qız kimi, xeyirli olsun. Yarın sən product placement kimi burada satılmış. Mən burada satılmış, mən reklamlı, projemi atırmışam. Kamran. Buyur. Yəni mən sənin tərəfə yönləsin ki, rəhətlə danışın. Kamran, yaxşı, sən bir məsələyə daxil eləyək də. Mən yaxşı şey edirəm, yoxsa Turan yaxşı şey edirəm. Rəqəmlər, məncə, mən üçün həmişə rəqəmlər danışır. Ooo, baxış sayı. Mənə daha çox baxış sayı. Əlbəttə də Turanın neçə ilə influencerıdır. Daha son ümidə ümid qalmayıb. Qalsa yollarına baxardım. Olmur. Soyuq əllərimi üzük yerinə qaynar əllərinə taxardım. Olmur. Bir də var səssiz ağlamaq durduğun yerdəcə. Qapıları bağlamaq adamsız bir gecə. Əlimi üzmüşəm yağış səsindən. Daha gün də çıxmaz yağışdan sonra. Kirayə bir evin pəncərəsindən səni sevmək olmur bu yaşdan sonra. Səni sevmək olmur yad bir ölkədə. Səni sevmək olmur tələbə kimi. Əlavə bir yüksən hər gün bəlkə də çıxdığım 6-cı mərtəbə kimi. Səma ilə görüşdən danışım da biraz. Yox, səhv edirsən axı. Sənin olan şehrə 85 min baxılıb, Turanin olan şehrə 75 min. Amma bizim birinci, bizdə intervuydu. Yaxşı, mən özüm baxsın. Sən otur, Nays. Navay Spiçonlu,
qirayətçi xan. Mənim izləyicilərim aktiv olun, daxil olun, like edin, izləyin, reklamı buyurun. Mənim 2000 izləyicim ona, yəni ki 80 min dəfə baxıblar. Sən öz izləyicilər və pasifsiz, tənbəlsiz, özüm oxşamışsınız. Samayla görüşü gələndə isə bu mənim ilk... Sən tənbəl. Mən tənbəl. Sən özü tənbəl sərsən. Tənbəli. Yox, Trayna'nın mənim oxşar cəhətim nədir? Tərəzi bürcü. Bir atımlıq barıtımız var. Yəni o Trayna'da da var, mənim suallarımın içərisində o var idi. Məndə də var. Ağlıma bir dənə bomba ideya gəlir, onu eləyirəm, şey, elə orada da qalır. Yox, mən çox danışıram. Ya da ki, o ideya gəlir, ay sağ ol. Mən hamı ilə danışıram deyə, mən bu yaxında da onu öz koçumla da danışdım, dostlarım da mənə bu məsləhət gördülər. Mən hamıya bölüşürüm ki, mən bir sənə eləmək istəyirəm, bunu eləmək istəyirəm, bunu eləmək istəyirəm, filan kəsəm. Beyin artıq onu olmuş kimi qəbul edir, müsbət feedback alıram. Sonra oturam fikirləşim ki, ayda mən bunu necə edeyim? Çünki ondan sonrasında varaq gözləyirlər ki, elədin sən onu, filan şey çəkdin, filan şey nə oldu? Gedirəm evdə fikirləşim ki, ayda mən bunu eləyə bilmirəm. Ya da ki, məsələn, Orxanla olan verilişimi hələ montaj elə qutarmamışam bir ayda. Çünki mən çəkilişdən sonra o qədər özümə tənqidlə yanaşdım ki, mən yaxşı suallar vermədim, qonağı yaxşı danışdıra bilmədim. Eyni problem. Və mən materialları açmadım bir ay, üzr istəyirəm. Bir ay açmadım materialları və mən dünən oturdum montaja, deyirəm, "A, baba suallar vermişəm, mən özümə qarşı niyə belə?" Yəni, mən geri uzun müddət keçsin, o təəssüratı unudum ki, çünki montajı da özümə eləyirəm deyə. Geri başqası montajı eləsin, gətirsin, qarbağıma qoysun ki, mən bir müsbət təəssüratım olsun. Bir material çox görürəm deyə, biraz o tənqidi yaranır. Belə bir şey var yəni. Amma əslində, kinoda bu praktika çox istifadə edilir. Ümumiyyətlə, film bitdikdən sonra ola bilir ki, rejissor 2 ay, 3 ay montaja yaxınlaşmır. Materiala baxmır. Əsasən bizim sevdiyimiz, ən çox adını çəkdiyimiz Nuri Bilge Ceylan filmi bitirdikdən sonra... Nuri Bilge Ceylan necə geyirsə? Birinci podcastımızın üzünə baxa bilmirdim. O qədər montajda oturduq ki, gözümdən düşdü də. Amma yaxşı buraxmış alındı, feedbacklər də yaxşı. Adam həm də çox kəsir, çünki sən çox baxırsa, sən bezdirici gəlir o söhbəti. Sən ki, burasını kəsin, burasını bilir. Bir sözü davamlı təkrar eləyəndə də qulağa necə yadlaşırsa, eyni də proses elədə. Samayla görüşlər danışır. Hə, Samayla görüş mənim ilk bədii filmim deyil, Emil Quliyevdən Həmrəyli gününə çəkilmişdim Azər Aydəmir ilə birlikdə. Bu mənim ilk kinoteatr filmi olacaq ki, hansı ki böyük tamaşaçı qarşısına çıxacaq. Çox həyəcanlıyım ona görə də. Qalaya sən çağıracaqsan bizə. Əlbəttə çağıracaqam. Məncə çox qəşəng film alınıb. O çəkiliş prosesi də çox zövqlü idi. Həqiqətən mən o bu qədər zövq aldım. O gün bizlə oturanda da elə danışmırdın. Dedim, mənə 3 dəfə dənizə yıxdılar. Nə bilim. Onun çətinlikləri var idi də. Amma yəni qızdırmalı, qızdırmalı belə elədilər, onu elədilər. Qızdırmam qalxmamışdı. O başqa film səti idi. Qarışdırdın sən. Amma burada dənizə atlar, mənim su fobiyam var. Çünki səhnə var idi skuterla. Suya keçməli idi və mənim skuter idarə edən ilkin əsən idi. Nə qədər güvənmək olardı ona. Çünki mən ilkinin skuter təcrübəsi olmadığını bilirdim və biz bir gün əvvəl təlim keçdi Fövqəladə Halan Nazirliyində və biz çəkiliş günü təzəvvə bir dəfə, iki dəfə müəyyən müddət dayana bilərsən də, qorxuva yenə bilərsən. Amma bu 8 dubul, 10 dubul olub, drone çəkiliş olub, qrupunu qadrlar, obşu səhnələr və s. olanda və sən hər dəfə o 20 metr dərinliyə qədər gedib, neçə 100 metr, sonra o skuterla müxtəlif manevrlar və talihlə ilkində sağ olsun o qədər manevrlar bir-birilən aralarında eləyirdilər ki, və ani dönüşlər, belə elə. Və mən təbii ki də ilkinin arxasına oturmuşam və onu qucaqlamışam, ancaq qışqırırdım, ilki, mənə qaydarsın, sahilə, qorxuram. Qorxuram dedim. Neçənci dubuluydu? 10-cu, bəlkə 5-ci, 6-cı, 10-a qədər olan dubullardaydı. Mən artıq sahilə qayıdanda, mən skuterdən düşə bilmədim, o qədər titrirdim, ağladım. Orxan Mərdan gəldi, deyir ki, gözün suyunu sizin təzən girsin. O qədər belə soyuq şəkildə Orxan. Prodüsür ki, prodüsür. Həqiqətən. Və sonra bir... Orxan da çox soyuq qanlı prodüsür. Çox soyuq qanlıdır. Əslində, düz elə deyilsə, pul xərcləyir, film çəkir. Hə, bir də orada göz yaşına... Güneş ışığı zat gedirdi, o da var idi, bilirəm, başa düşürəm onu. Sonra bir dəfə də biz çıxdıq, çünki orada artıq texniki heyət, operator, rejissor su qayıqda, bizim yanımızda o Krupni zəhnənin çəkilişi olacaqdı. Biz elə suyun üstündə idi, oktyabr ayı, belə dalğalanma var suda, yüngülvari. İlkin belə döndü, mən də yapışmışam axı ilkindən belə. Dönəndə mən hiss elədim ki, aşıq çünki dalğa vurdu. Sən normalda buraxmalsan və özü atmalısan, təlimdə belə demişlər. Mən belə tutdum, elə ilkinə necə tutmuşdum sabah belə, ayağım da skuterdə, buraxmıram əsla. Dedim, ilkin yığılır, xəbərin olsun. Dedi. İlkindən çox yapışmaq olmaz. Hə, və biz yıxıldıq və skuter mənim üstümə gəldi, ilkin mən orada belə dartdı. Çünki əynimizdə əslində branjolet var idi, yəni sudan qoruyucu. Amma mən çox qorxdum və suyun üstündə belə nəfəs almadan dayanmışam. Talet deyir ki, Turayın o qədər nəfəs almadan dayanmışdı, göm-göy. Şunun qoruyucu branjolet. Branjolet olur o. Branjolet deyil o.
Suda sən niyə buran jilet giyinəsən? Güllə zəhərləri var. Bəlkə güllə səhnələri var idi. Yox, buran jilet yox, su qoruyucu nədir? Buran jilet deyil. Nədir o? Nədir, nə jileti belə idi? Xilasedici. Xilasedici jilet. Olsun da. Buran jilet. Buran jilet, xilasedici jilet. Çaşdım edim güllə zəhərlər bunlar. Bəlkə mən dedim yəqin action səhnələri. Yox. Amma action səhnə ilk teaserdən mən ümumiyyətlə Orxana zəng elədim. Orxan siz bu ümumiyyətlə hansı janrdadır film? Bu action-dır, nədir dedi yox, action deyil. Action deyil, amma ikinci treylərə, yəni əsas treylərə baxanda anlayacaqsan. Mən əvvəl... Çox action deyil. Mən kinoya çəkilmişim, komediya kimi bilib çəkilmişim, komediya deyilmiş. Sən kinoya gələndə... Bəs nədir? Mən düşünürüm ki, komediya kinosudur. Dramdır, yoxsa? Yəni, dram, action var orada, biraz bir kriminal var, o komediya... Tekst vermişlər sənə. Vermişlər, mən orada o qədər şey başa düşməmişim. Deməli, orada gülməli bir səhnə var. Biz qayıqdayıq ilkindən, yox. Orada qışqırırlar da bizim üçün, söyüşlər deyirlər, amma söyüşlər biz eşitmir, indi əl hərəkətlərindən göstərilir. Mən o səhnələrdə başa düşməmişdim, nə demək istəyirlər. O səhnə çəkişim, dedim ki, aha, bu deməkdir, bu. Dedim, çatdım. Bu ilk filmindir. Yox. Oxumuşdum senaryini, sadəcə o qədər başa düşməmişdim. O qədər təmiz uşağım, başa düşməmişdim söyüşləri. Saf. Təmiz. Dünya qədər. Turanə, başqa nə işlər var indi üfüqdə? Heç nə yoxdur əslində, çünki yeni il girəndən o var ya, hamı şey paylaşır ki, dream boardlarınızı yazın, evə astadın, özünüzü 5 il sonra harada görürsünüz, yazın məqsədlərinizi. O qədər Instagramda o motivasiya videolarına baxmışam, olan qalan motivasiyam ölüb. Və bir aydır mən tamamilə heç nə eləmirəm və heç bir məqsəd də qoymamışam qabağıma ki, nəyəcəm deyə. Tamamilə böyük bir boşluqdayım. Sən başa düşərsən də hava ünsürü, tərəzi. Eyni ilə, biraz hava boşluğunu... dəyişən kimi yəni. Mən də dəyişirəm. Bu yaxınlar əməlli başda sükutu pozmuşdu. Neynə? Mama Şavrinə. O söhbət məni çox bezdirdi. Bir də yazıq canım var, o üst-üstə düşdü. Hı. Sənə müsahibə verdiyim qıqqlarda. Ondan da bir ay qalma podcastda, bir Səmədin podcastında qonaq olmuşdum. Orada da nəmin qızların erkən evliliyi və s. fikirlərimi bölüşmüşdüm. O da çox danışıldı. Və təsadüfən bir X bir sayt, mənşəyə məlum olmayan bir X bir sayt. Və mən orada fikir bildirmişəm. Həqiqətən, onun mən son girdim dəfələrlə baxdım ki, mən orada nə demişəm də qardaş yəni. Demişəm ki, məndən soruşurlar, niyə ailə... Bu sənə kameramdır, rahat deyir ora. Nə demək istəyirdin? Hə, istəyirdin, daha beter bir şey deyir. Mama uşaqlar belə. Orada demək istəmişdim ki, məndən soruşurlar tez-tez ki, niyə ailə qurmursunuz? Oğlan da, yəni, intervyu alan Səməd də məndən onu soruşdu. Dedim ki, indi xarakter edirəm, mən o xarakterdə insan istəyirəm ki, desin ki, həyatında Turanə kimi bir qadın vardır, öz ayaqları üstündə dayanır, öz istədiyini əldə edə bilir, bundan fəxr eləsin. Amma indi xarakteri formalaşmış, bu cür fikirləşən oğlanların sayı, yəni mamaşaq olmayan oğlanların sayı çox azdır. Orada belə bir söz qeydim, normalda mən rəfiqəm deyir ki, sən o sözü işlədə bilmərsən, çünki o sənin ağzına tez-tez işlətdiyin söz deyil. Doğrudan elədir, sadəcə intervyunun içində belə söz kimi yəni, fikir də bildirmişəm gedib. Və məhz saytlar o hissənin ki, Azərbaycanda mama uşağı olmayan oğlanlar, kişilər azdır. Kontekstdən çıxardı. Kontekstdən çıxardıblar və fikri bölüşməyiblər. Və təbii ki, onun altında mənim ailə üzvlərimə, mənim şəxsiyyətimə yönəlmiş təhqirlər var idi. Və onun əlavəsində demədiyim bir fikri başlıq olaraq, Azərbaycanda əsil kişilərin sayı azı deyə bir başlıq yazıb bir say. Və hər ay paylaşır onu. Biz o şəkillə, bir şəkil var. Turanə biz balaca ölkəyik də, yəni kifayət qədər balaca ölkəyik və demək olar ki, burada, ümumiyyətlə bütün dünyada indi məşhur olmaq çox asandır, xüsusən də bizim kimi kiçik cəmiyyətlərdə. Sən artıq neçə ildir ki, müəyyən çapda tanınırsan. Sənin hələ də bu cür xəbərlərin çıxmağına təəccüblənməyin, məni təəccübləndirir. Təəccüblənmirəm, mən təəccüblənmirəm. Əsəbləşirsən. Onu elə saytlar paylaşıb ki, mən məsəl üçün onların peşəkarlığına güvənirəm də. Mən deyirəm ki, gəl məndən fikrimi soruş. Ya da get intervyunu video kimi paylaş. Yəni ki, belə bir fikir qoyub bu aparıcı ortaya, onu müzakirə. Amma sən məni təhqir olmaq məqsədli və sırf çox şərh gəlsin deyə orada var idi. Artırmaq üçün olanda ki, mən doğrudan 13 ildir bu səhnədəyəm, sahədəyəm, mediadayam, yəni tanınıram. Və həmişə çayımı üfür-üfür içmişəm. Yox, mən çayımdan axtarıb gör, təhqir mən arasındadır ki. Şəxsi fikir... Fikri demişəm, amma məni təhqir edirlər. Ümumiyyətlə, təhqir bunun arasındadır ki. Yaxşı, mama uşağı deyəndə nə nəzərdə tutursan? Yəni, o, mən məsələn, hər də oyanım, bəlkə bir 5 dəfə yerdə demişəm ki, yəni mən hər dəfə deyirəm, mən anamla oluyam. Yox, mama uşağı deyəndə nəyi nəzərdə tutur, cəmiyyətdə belə söz arasa? Mama uşağı da ola bilərəm. Yox, nəyə, misal üçün, bizim oğlanlar necə böyüyürlər? Yenə oğlanlardan danışacağım, evdə qaldım. Yenə evdə qaldım. Sənə soruşanlara bu cavabı verə bilərsən ki, səbəb budur. Səbəb budur. Deməli, mama uşağı nə nəzərdə tutur? Bizim analarımız oğulları necə böyüdürlər? Mənim də evdə qardaşım olub, belə böyüyüm. Paltarları yuyulur, mama qurbanın
çayım buradadır, yemek yedim mi, eve geldi haber elə, neyse ihtiyacım var. Ama kızlara karşı belə deyil. Deyim, biləsin. İndi oğlansan deyə bilmirsən de onu deyim. Mən yadıma düşür Turan əm. Mama qurban sənin nəsə oldu, filan şeyin olmasın. Məktəbdən qayıdırdıq, mamam belə deyirdi, dur qardaşıma çay süz. Hə. Dur qardaşıma çay süz nə deməkdir də? Və o oğlanlar böyüyürlər. Anaları kim onlara qayğı göstərən qız axtarırlar. Artıq demir. Anaxtarlar. Anaxtarlar. Mən onlara mamoşa deyirəm. Yəni oğlanların çox fikri formalaşmır. Anaxtarlar. Çünki mənim qardaşım, baxmayaraq ki, anam onu belə çox popoxlaya-popoxlaya böyüdü. Biz də belə şəhzadə kimi böyümüşük. İndi mənim bir o stereotiplər var idi, mental dəyərlər var idi ki, qıza qarşı başqa cür davranıb, oğlan başqa cür davranıblar. Amma qardaşım məsəl üçün onu qırıb. Qardaşım çox xarakterli oğlandır. Qardaşım çox xarakterli oğlandır. Mən qardaşıma mamoşa çox deyə bilmərəm. Çünki o, anamdan gördüyü o diqqəti özünə lüks kimi götürüb, gedib həyatını elə qızlara axtarmayıb. Və nə mənə qarşı, nə bacıma qarşı elə münasibətdə yoxdur. Amma onu qırmayıb, o komfortun içində qalıb, mama uşağı olmağa davam edən oğlanlar mama uşağıdırlar. İndi götürərsiniz, bunu paylaşarsınız. Onlar, məsələn, öz seçdikləri qızdan evlənə bilmirlər. Ana qurban, qonşudan yaxşı bir dənə qız var deyir, öz sevdiyi qıza mənim anam... Elə bir insan ümumiyyətlə çıxıb həyatı. Yəni bilirsən ki, bu səni sevir, amma sırf anasından görə səni evlənir. Mən papa uşaqları tanımışam. Mama uşaqı, papa uşaqları. Sadəcə anasının baxdığı oğlanlar var, atasının baxdığı oğlanlar var. Yəni atasının pulu olmasa heç kim olan oğlanlar var ki, yəni onun indi sahib olduğu şeyləri özü heç vaxt qazana bilməz. O potensialda deyil. Onlar papa uşaqlarıdır. Təzə başlıq. Azərbaycanda papa uşaqlarıdır. Narahat olma. Papa uşaq olmayan oğlanlar çox az. Turan, deyim sənə məndən tez-tez soruşurlar. Doğrudan bu qədər yəni, insanları hələ də maraqlandırır ki, bir qadın niyə hələ də ailə həyatı qurmur? Yəni, qohumlar filan okeydir, yəni, evdə, ailə okey. Kənan adamlar, yəni, doğrudan bu cəsarəti özündə tapıb sənə hələ də sualı verə bilirlər ki, niyə ailə qurmursan? Qohumlardan əlavə, məsəl üçün dost çevrələr, dost deməyim də, yəni, dostlar bilirlər tanış. Zaten. Tanış, belə. Ayda bir dəfə ad gündə yığışarsan. Ya dost da elə soruşa bilmir, onun etik deyil də. Əlbəttə, dost zaten bilir ki, sən beynin nədir, nə istəyirsən, həyatda münasibətlərin nədir, necə alınır, necə alınmayıb. Amma kənar çevrədən bizim sahədə bilirsən də, ailə qurmamısansa maraqlarla ki, şəxsiyyətində başqa nə var, nə yox? Məşhursansa, tək qızsansa, başqa şeylərdə maraqlarla. Bir ara çıxmışdı sənin haqqında, sənin Instagram-ı oğurlamışdılar. I said yes, belə Bəli. Bir story çıxmışdı və çox adam hətta dedi ki, bu qəsdən Turanı özə eləyib ki, manşetlərə düşsün, onun haqqında çox danışılsın. Bilindi kim oğurlayıb onu? Mən bilirəm onu kim oğurlayıb. Uzun müddət mənim, mən onu fanatda demirəm. Ad çəkə bilmərəm, tanımayam. Tanınan bir adam deyil. Sırf bu sahə üzrə mütəxəssisləşmiş, yəni ki... SMM-şik deyək də. SMM-şik deyək də. Bu digital işləri çox yaxşı bilən, idarə edə bilən insandır. Azərbaycanda yaşamır. Zətən biz orada mən dostlarımı göndərmişdim ki, haradan daxil olunmuşdu, İstanbuldan daxil olunmuşdu. Uzun müddət maniakca məni izləyən, stalker eləyən və sevgi təklifi ilə, sən ancaq mənlə evlənəcəksən, sən mənim olacaqsan beynində olan bir adamdır. Yaşı da, yəni, həm yaşıdıq da ola bilər, 1-2 yaş mənlə balaca da ola bilər, yəni tam formalaşmamış bir insandır. Bu ərəfədə sadəcə mən gecə yatmışam, bacım səhər mənə linklər göndərə, mən girdim Instagrama daxil ola bilmədim. Bacım mənə xəbər saytlarındakı linkləri göndərədim, başa düşdüm ki, nə baş verib. Dərhal mənim digital işlərimi görən dostlarımla əlaqə saxladım. Kamran Nəbiyev sağ olsun, daxil oldu, baxdı ki, hansı saxta... Kamran mən də sağ ol göndərirəm, çox əlaqə tanışım. Adaşım. Və daxil oldu, sonra o sistemi gücləndirdi, daha belə böyük bir parol sistemi qurduq, parolu dəyişdi və sərv laxı, daha gücləndirdi səhifəni. Qardaşım baxıyor, Instagramını alıb özünü ala bilməyib. Mən dostlarım, mən bəzi dostlarıma deyir ki, sən demirsən bizə nəyisə, deyirəm ki, mən ağlım var da, yəni mən kimləsə evlənsəm, o adamı qucaqlayıram, ən azı bilə barmağımı qucaqladığım yerdə ya da onun üstündə belə paylaşaraq, üzü paylaşaraq əlimi. Maşında şeydir, qorxu üstündə əlimi qoyuram. Mən min ildir çay içmirəm, Aysun sayəsində. Aysun da çay içmirəm. Çay xor edəmsən. Allah haqqı. Kamran o gün akşam yazdı ki, Aysun, sənə bir söz deyəcəm, təəccüblənmə. Çay istəyir. Həqiqətən söhbət, mən daxil onda burada o qədər istakan gördüm. Mən dedim, yəqin burada bir məclis olur. Bu normal oldu, yox, bir normal oldu. Çox sağ olsun, içməyəcəm. Nə olur. Yox, ekranda yaxşı görün burada. Aha, yaxşı. Bu dodaq yeri söhbəti hansısa verişlərə düşmüşdü? Burun demişdilər. Turan, qız kimiyə biraz qayıtmaq istəyirəm. Təxmini mənə aydındır format. Bir neçə buraxılışı da izləmişəm. Və marağımı cəlb edən odur ki, sən ancaq əks cinsi nümayəndələrinə qonaq çağırırsan da. Bu bilərəkdənmi, sən sadəcə qız kimi əks cinsi nümayəndələrinin fikrini öyrənməkmi
öyrənmək üçün mü çağırırsan, yoxsa gələcəkdə səni sən məni də çağıra bilərsən. Belə deyirəm qısa. Əslində bu qadınlar da çağıra bilərsən, yoxsa doğrudan da yəni formatı belə düşünmüşdün ki, mən qız kimi kişilərlə söhbət eləyəcəm. Əslində bu düşünülmüş bir şey deyildi əvvəldən. Sadəcə təsadüf elə gətirdi ki, hansı zamanda, hansı qonaqlarla, yəni mənim istədiyim siyahıda olan qonaqlarla alınırsa, biz çəkdik və təsadüf nəticəsində mənim hətta qadın olaraq çəkmək istədiyim məşhur simalar var idi, onlar da alınmadı deyə biz dalbadal bəyləri çəkdik. Və sonra mən bir dostumla müzakirə... Çünki məndə belə bir təsirat... Məndə belə bir təsirat yaranıb ki, yəni ancaq kişilər gələcək. Mənim sonra bir dostum dedi ki, deyəsən Mətə ilə müzakirə eləyəndə, amma mənə dedi ki, bəlkə ancaq bunu kişilərlə eləyəsən. Amma mənim qadın kimi, yəni qız kimi məndən maraqlı olan... Demişdim mənə, çünki bu layihə təzə başlayanda ki, mən qadınlarla da istəyirəm. Sonra dedim, yəni fikrini dəyişdim. Çünki mənim başqa bir formatım var ki, ancaq qadınlarla olacaq, amma bunun içində deyil o. Amma bunun içində olacaq qadınlar, daha doğrusu o bir sənin içində deyil o qadınlar. Məşhur simalar var ki, qadın kimi mənə maraqlıdırlar. Hı-hı. Onların qadın olmaqları, məşhurluğun içində necə yaşamaqları və s. Onlar təbii ki də olacaqlar qonaqlarım, amma təsadüf elə gətirdi ki, hələ də qonaqlarım kişilərdir. Dedim, bəlkə belə davam edeyim, amma bilmirəm. Çünki mənim maraqlı qadın, yəni sən ola bilərsən, sən qonaq. Çox sağ ol. Like it, like gör. Nə təzədə baxdım. Çox sağ ol, baxaram vaxtıma qədər. İndiyənə qədər müsahiblər bunun içərisində qız kimi çərçivəsində ən bəyəndiyin... Yazıb Mətə yox, zarafat məhdur. Mikrofon bizə puan qoyacaq. Xayiş edirəm, Mətənin zarafatlarına nə işiniz var ki? İndi iki dənə zarafat eləyərəm. Unutturaram sizə Mətəni. Növbəti qonaqlardan biri sənsən, mütləq. Mütürəydim. Deməli, nə sual verirdim yadımdan çıxdı. Sən lazım idi. Soy Allah, ona nə mənim, bəs nə edəm. Qız kimi də olan qonaqlar içərisində, indən sonra da gələn qonaqlar olacaq. İndi mən bilmirəm də o vaxta qədər hansı efirə çıxacaq. Ümumiyyətlə belə götürəndə ən bəyəndiyin, belə özün ürəyinə yax kimi yayılan qonaq hansı? Mən bu barədə danışmışam Turan ilə. Ya da gəlir, iki dəfə demişəm. Hətta demişdim ki, sənə o verilişi birinci verin. Hə. Birinci hansıydı? Deyə bilərsən. Birinci nəyə vermişəm? Deyir, hə, hansı? Birinci, aa, etibarı vermişəm birinci və verdim birinci. Etibarsız insandı çünki. Sən dedin, vermə, o verdi. Demişdim, vermə. Çünki... Çünki etibar mənim yaxın dostumdur və ona böyük heyranlığım var. Dedi ki, sən beləsən də belə. Gözünü öyrək çıxar. Lav olmuşsun sənə, belə olur. Yəni, bütün suallar belə verir də, Turanə. Bildiyin, yəni, bir səncə, etibar o qədər dominantdır ki, o müsahibədə. Olsun da, nə olacaq ki? Canım etibar. Sördüm, ona hər şey olur. Ona hər şey olur. Amma yox, doğrudan etibar deyil, mənim favorit intervyu elədiyim qonağım Urandı. Uran. Çünki Uran ilk tanımadığım adam idi. Kim ki, onu kəşf elədim özüm üçün. Və ondan ən çox müsbət feedbackləri aldım çevrəmdən. Elə Mətə də mənə zəng gəldi ki, ən güclü müsahibəm Uranla alınıb. Çünki Uranı tanımırdım, onun üçün hazırlaşmaq mənə maraqlı idi. Və onu Uranın dinləyicisi olmuşsan? Olmamışam heç vaxt. Bəs nə yaxşı onu qonaq çağırdın? Mən müsahibəyə hazırlaşanda ondan... Bəs nə yaxşı qonaq çağırdın? Biz, mən Mətənin studiyasına montaj edirdim verilişi, Mikroda. Kanalımın müəllifliqləri ona aiddir. Gördüm ki, Uran oradadır. Mətə dedi ki, Uran Bakıdadır, onunla müsahibə eləmək istəyirsən. Yəni, açığın deyəcəm. Dedim ki, mən Uran dinləyicisi deyiləm. Bilmirəm, ona nə danışa bilərəm. Dedi, Bakıdadır. Sonra getdim, araşdırdım və bir dənə hansısa dostumla danışdı ki, Uran nə danışırsan, Uranla müsahibə eləmək lazımdır. Çünki həqiqətən, mən ancaq hosta qulaq asmışam. Yəni, mən heç rap sevmirəm, indi də rapə qulaq asmıram. Çox nadir hallarda nəsə bir məşhur rap olar, dilmə bir şey qulaq asaram. Uranın belə bir trekı vardı. Oğlum rapə qulaq asma, ayıb da olmaz. Rap milli mentalitetimizə heç cür yaraşmaz. Oğlum rapə qulaq asma, ayıb da olmaz. Rap bizim milli mentalitetimizə heç cür yaraşmaz. Gecə yatanda yuxa girər, oradakı sözlər izlər səni pis verdik. Bala özümü gözlə. Yeri gəlmişkən o adamı milli mentalitetim. Məsəl üçün, mənim tərzim deyildi, rap mənim tərzim deyildi. Və getdim onun bütün müsahibələrini araşdırdım. Bu qız, meyxana deyirsən, meyxanadan deyir. Allah. Rap deyirsən, rapdan deyir. Söz sənəti. Gələn veriş, o, bu, məndən sorulur. Operaz olur. Ama Maria oxuyacağım, gələn veriş. Araşdırdım müsahibələrini və heç bir musiqisini yenə də qulaq asmadım. İstəyirdim ki, musiqilərindən fikirlər çıxardım və s.
Uran o qədər maraqlı müsahibidir və mən ona sualdan sual yaranırdı, sualdan sual ki, bu adamı kəşf edim, bu adamı kəşf edim. Və mən, ben biz ondan videonu göndərəndə, anonsu təsdiqlədəndə və s. Həm çox kaprisiz, həm çox gözəl insan, şəxsiyyət kimi çox yetişmiş, formalaşmış bir insan. Mən onun fanatı oldum, amma hələ də heç bir trekinə qulaq asmadım. Sən hosta qulaq asmışsan. Asmış həmən. Və bilirəm ki, Orxanla da dostsan, buradan mən də salam göndərirəm. Orxana, Fərhada, yəni dostlarımızda. Mətə eyni zamanda, hı-hı, amma mən Fərhad mənim yaxın dostumdur, onların içərisində mənim üçün Fərhadın ayrı bir yeri var. Hamısının ayrı dostu var, mənim ən yaxın dostum Mətədir. Sən mən hamısının dostum. Mən də Mətə ilə Orxanla. Sən daha çox Orxanla dostsan, sən daha çox Fərhadın. Fərhadla. Mən Orxanı Bakıya gələndə görəndə. Və sualı Qaraqan haqqında verəyəm. Yo, sən hosta qulaq asmışsan deyə, məsələn, Qaraqan da neçə ildən sonra təzədən qayıtdı da. Qayıdışını izlədin? İzlədim. Dinləmədim amma. Biri trekin, qızım trekin dinləmişim. Ancaq. Necə təəssürat bağışlayır? Yəni, o dövrdən, çünki uzun müddət ara verdi Qaraqan. Onun səsi çox doğmalıyır. Məsələn, Fərhadın gəl-gedəydə trekində, biz hər dəfə onu qulaq asanda Fərhadın səsini işləndə, onun səsinin sini var. O qədər demişəm ki, Orxanın konsertinə çıxanda ki, indi Orxanın prodüsorudur da Fərhad. Deyirəm ki, nə olur, bir o treki çıx, oxu da. Mən onu o qədər arzularım, çünki o məni doğmadı. O mənim otağımın iyini xatırladır da, ailəmlə yaşadığım evdə, böyüdüyüm otağım. Mənim otağım olmayıbdır. Yəni, Qaraqan səsi, deyirəm, bəzi yeni çıxan uşaqlar var, bilmirəm, indi keçən hansı radioda getdi. Qaraqanın səsini eşitdim kimi gəldi. Çünki yeni nəsil onunla bir... Yox, Qaraqan deyildi, bir qrup idi da, iki oğlan, üç oğlan oxuydu. Stil də onun stil deyildi. Amma səs tembri, sözlərin belə quruluşu və s. Qaraqandan ilhamlanmış. Yəni, biz çoxumuz ondan böyümüşük. İndiki rapperlər, cavanlar da çoxu hostla böyümüş cavanlardır yəni. Hı-hı. Bunu danmayacaqlar yəqin ki. Qaraqan səsi sadəcə doğmadır, çox doğmadır. Onun fikir fəlsəfəsi, mən o kitablarını da oxumuşam, mən Əlfəcin layihəmdə qonağım olub. Xatırlayıram. Onu belə yəni hər intervyu getmirdi. Nərminlə biz rəfiqəyə onun bacısına, Nərmin Zeynalı. O xahiş etmişdi və sağ olsun bizi qırmadı. Hə, tapışla. Demək, illərlə tanışdıq olmasın filan deyə host qrupu özü tanışdıqla belə gedib də yəni. Yox, tanışdıqla yox, sadəcə bildi, tanıdı. Çünki güvəndi ki, orada sualları bacısı yazıb, bildi ki, hara gəlir və ilk sualım oldu ki, niyə məhz Qaraqan zarafatçı oldu? Çox güman bütün bunları baxaraq sadalayırıq. Ona görə, yəqin çox güman buna görə biz Qaraqan qaydışından çox şey gözləyirdik. Mən bir söz deyim. Mən hiç bir gözləntim yox idi. Mən hosta qulaq asmışam. Mən hosta qulaq asmışam da. Yəni yeni yetməliyim. Hostun konsertlərinə getməklə, o vaxt TV klub deyilən bir yer var idi. Disk satışları, təqdimatları, görüşlər falan keçirilirdi. Mən gedirdim, dinləyicisi idim. Amma belə bir şey var. Neçə ildən sonra, yəni o vaxtki təxəllüsü ilə aid, amma indi özünə aid demirdi. Orxan Zeynallı deyil. Orxanın qaydış prosesi də oldu və bir müddət sonra Qaraqanın da qayıdış prosesi oldu da. Qaraqan doğrudan o qədər hostun içərisində, elə alyans vaxtından 8 nəfərin içərisindən də seçilirdi. Ən böyük seçilməyi elə onun rap deməyindən başqa kitab yazmağı idi da və o heç demirdi mən rap deyirəm də. Söz yazarı idi, söz adamı idi da. Amma çox maraqlıdır ki, Qaraqan daha çox gözlənilirdi qayıdışı. Çünki aralarında bir lider oydu. Amma mənə elə gəlir ki, məndə elə təəssürat var ki... Daha çox aid Orxan qayıtdı. Orxan qayıtdı. Orxan 40-cı paralelinə bir mahnı ilə o qədər yeni... Hamının himninə çevrildi o mahnı. Himninə çevrildi və yeni izləyici kütləsi yoxdur. Çünki Orxan elə bir sanki bizim içimizdən bir adam kimi davranır və yazır. O belə məncə filtrləmir hisslərini və düşüncələrini yazan da sözləri. Və çox bizdən biridir. Yəni Qaraqan son zamanlar baxırsan ki, o da Qaraqan o çox dərində sufiliyə gedir, çıxır. Onun öz yolu var və mən onu da dinləyirəm. Qaraqan sözünün əsl mənasında burdan köçdü. Sən köçmək istəyirsən bəs. Qaraqan kimi köçə bilməzsən bilirəm. Sən Instagramsız qala bilməzsən məncə. Sən bilmirsən, amma həqiqətən mən Instagram adamı deyiləm. Mən deyirəm, mən çox yaxşı pul qazanım. Pulumu götürüm ki, çox sakit həyat yaşayam. Yaşayasam. Çingiz kimi. Söhbət ondan getmirək ki, sən Instagrama demirəm, sən yatıb durursan. Zaten yatıb dursaydın, sən bu dəqiqə Instagramdan qaz vurub qazan duranlardan daha öncə başlamışsan bu işə, eləyərdin. Onu demək istəmirəm. Misal üçün, həftədə də bir dəfə də olsa, sən orada nəsə paylaşmaq istəyirsən, düz deyil. Taksidə gəlsən, əsəbləşirsən, Instagramda üçün sənəsə paylaşsın. Bu belə olub, amma həqiqətən köçmək istəyərdim. Elə bilirəm ki, mənim hələ ki ruhum aid olan yeri tapmamışam. Hara keçmək istəyirdin məsələn? Bilmirəm ki. Mən yuxulanda çox Kaliforniyanı görürəm. Təcrübən az deyil. Yəni, çox səyahət eləmişəm, amma hələ Amerika getməmişəm. Amma elə bilirəm ki, Kaliforniya mənim ruhumun aid olduğu bir yerdir.
güneşi, istiliyi, yuxuda arada Kaliforniya küçü, San Francisco'da elə gəzirəm. Elə bir hep tüm çərək həmiyorsan. Tanıram ki, buradan dönəcəm, bura minəcəm, bura gedəcəm vs. kimi. Oranı bile, ona görə həmişə Amerika səfərini çox uzadıram. Məsələn, bu il istəyirəm, artıq planlaşdıram getməyi. Elə bir bəlkə elə gəlin köçəcəksin. Tökürmür. Rusiyada işləyəm. Sen səyahətində məsələn, hiss edirdimi, necə peşman idi duranı getməyinə, necə deyinirdi bu adam Instagram'da. Demək, sən sorularda deyilir. Kat postlarında ölürdüm de gülmeyle. Ama necə deyilir? Parmağım, elim, parmağım, ayrılım. Tadım nasıl gündü kara eliyib orada da, başa çıktı. Burnuma getirir mi? Senin burada şeklimi çek. Ve sonra en hoşuma gelmedi. Çok kaşar pozalarda şekiller garda falan da. Deyim ki 2 saniye bundan kaba bu deyinmirdi. Səbinə sizin çıxanı bir tane video göstereceğim. Səbinə necə əsəbidir mənə. Video çekmeyizdir, kadra girirəm. Ve söhüşler var diye sezon backstage'de göstereceğim. Səbinə həqiqətən məndən benzir. Biz Səbinə ilə o qədər real ünsiyyət çox az qurmuşuq da. İllər 8 ildə poçtada yaşayır. Biz ildə 1-2 dəfə xaricdə görüşürük. Və ikimiz də benzirik. Deyirik, get video kola. Get tualetə video kola eləmə. Öyrəcimiz uzun ünsiyyətə. Səbinə həqiqətən evə gəlir, oturub kinoya baxa. Deyirəm ki, Səbinə, indi bir dənə make-up eləsən, mənə qardaş şəklini çəkərsən. Məni burada heç bir qüvə qaldırın, balkonda. Yaxşı. Okey. Buna baxa həvəsi qeyb, pomada zaçı. Mən həqiqətən istədim ki, gedim sezon açım. Çünki mən Şahdağda sürürdüm xizək. Bizdə də axı treklərçilər çox çətin deyil. Dedim, gedim qəşəng şəkillərim olsun. Paltar alım, onun bunu. İki gün sürüşən sonra dedim ki, qar mənim neyim olasın? Kinoya çəkilir, yaraladır. İstirahətə gedir, yaraladır. Üstündə göz nəfsi var, göz nəfsi var. Sən üstündə göz muncuğu gəzdirməlisən. Bilirsən, mama nə deyib bu işlərə? Anam deyir ki, heç nə demir, danışmamış axırca bu mövzu ətrafında. Turan, sən də sözdə adam oxşuyursan. Nəsə sözdə adam, dinə. Yo, vallahi yox. Dinləyirdim ki, görümdə niyə deyinirdin bu qədər? Deyinmirdi mi? Sən deyinmirdin. Hə, deyinmirdin. Parmağım sındı, ayağım çıxdı. Mən çox adamdır. Kemal ilə o gün görmüşük. Kemal Priyeva rastlaşdıq kafedə. Deyir, haçan storyini açıram, deyinirəm. Haçan... o qədər bir story artıq paylaşırım. Deyirəm ki, yox, siz paylaşmıram. Deyəcəm, yenə deyirsiniz. Ay, Turan, eğer bu qədər adam eyni şey deyirsə, deməli orada bir deyinmə... Mən belə sənə şirin deyinirsən. Mən soyuq sevən adam. Baxıram, qar, soyuq və deyinən Turan. Sən yaxşısan, mənim dostum da orada olub. Deyir ki, Turan, mən oranı o qədər sevirdim, sən o qədər pislədin, mən artıq bir də ora gedirəm. Allah, mən sənə yürbəs əbləşirdim ki, niyə deyinirsən, gül kimi yerdəsən? Yox, sən canım, mikrofonumuzu... Eyni sinifdə oxuyur. Yox, eyni sinifdə oxumamışım, eyni məktəbdə oxumuşum. Turan, çox işlərlə məşğul olmuşsan, marketing menedjer olmuşsan, sonra nazirliklərdə, nə bilim, bilmirəm, fondlarda filan işləmişsən də. Amma çox işləməmişsən. Nə idi səni o məmur həyatına aparan ki, yoxluyum, ipotekamı götürmək istəyirdin, rəsmi iş yerimi lazım idi. Sən heç o adam deyilsən də, niyə özümü məcbur edirdin məmurluğa? Mən heç nəyəsini özümü məcbur eləməmişəm indiyənə qədər. Mən bir dənə dostum var idi. Mən bir dəfə dedi ki, sən tez-tez iş yeri dəyişirsən və bu qıraqdan qeyri ciddi görsənir. Mən də dedim ki, iki gözüm, ikisi birdən aydın. Çünki mən bir şey inanıram. Mənə də eyni şey deyiblər. Amma yeni dünya düzənində o artıq plusdur. Mən amma nəyə tərəfdarıyam? Mən yoxlamaq istəyirəm, yoxlayıram. Bu 3 aydır, 5 aydır. Mən kitabça üçün yaşayan bir adam deyiləm mən. Heç əmək kitabçam hardadır, hansı şirkətdə qalıb axıncı dəfə. Sən bir söz deyib, Azərbaycandan başqa heç yerdə əmək kitabçası yoxdur. Yəni, mən əmək olan yerdə hələ də əmək kitabçası istəyirlər. Hələ də əmək kitabçası olmayan, baxıram bir il burada işlədim, ay, mənim reputasiyam pis olar deyə bir fikirlə yaşamamışam. Maraqlı iş təkliflər gəlib, maraqlı maaşlar təklif ediblər, işləmişəm. Sahə həmin dönəmdə mənə maraqlı gəlib, işləmişəm. Prinsiplərimə uyğun gəlməyib, ayrılmışam. Məsəl üçün, Gənclər Fondu mətbuat rəhbəri olmuşdum. Gənclik ilim hələ qurtarmamışdı onda, gənc idim hələ də. İndi gəncdəyəsən, hə? İndi artıq 31 yaşım vardı, gənc hesab olunan. 44-də qədər deyildi o? Yox, 31 yaşım idi, 29 yaşa qədərdir gənclik. Hə. Sonra dedilər 24-də salacaq. Dedim oyda. Hə orada iş götürüb çatdıra bilmirik də. Yəni 24-də gəlirik 24-də salacaq. 29-da gəyim də. Pensiya yaşında uzadı. Valla da. Hə Gəncə fonda mesaj işlədim. Maraqlı idi ki, düşünürdüm ki, nəsə maraqlı şeylər eləyə bilərəm. Gördüm, hər şey mənim düşündüyüm kimi olan deyil. Ayrıldım, o dönəmdə də serial təklifləri almışdım. Ürəyim ora axdı. Məndə şeyim, bir stabilliyim şeyim yoxdur da, belə loyal deyiləm. Və gördüm ki, o həmin dönəmdə ifşa serialı çəkilirdi. Çox səyahətlərə gedirdim, bizə rayonda tədbirlər oldu, Naxçıvan gedirdim, Şəmkirə gedirdim, ora-bura çöktüm və işdən ayrıldım.
Sonra Nazirliyədə Rəqəmsal İnkişaf Nazirliyində işləmişəm. Orada da mən maraqlı idi, freelance idim. İstədiyim maaşı ala bilirdim. Bir müddətdən sonra, müəyyən bir səbəblərdən sonra ayrılmaq qərarı gəldim. Yəni, yenə ola bilər ki, dövlət orqanına keçə bilərim. Düz düşünmürəm artıq mən bir dövlət orqanında işləyərəm. Sadəcə olaraq mənə həm də belə işlərə getməyimin səbəblərindən biri stabillikdir. Mənim işimdə, televiziyada olmasam, stabil olaraq, digər işlərdə stabillik yoxdur. Yəni, bir ay çox fantastik böyük rəqəmdə pul qazana bilərəm. Sonra 3-4 ay işim olmaya bilər və o pulu mən belə xərcləyə-xərcləyə gedirəm. Sonra 3-cü ayda otururam ki, pulum yoxdur. Bacım da qardaşım deyir ki, o qədər pul qazanmışdın, hara getdi? İndi evdən çıxıram da, nəsə alıram, yemək yiyirəm, restorana, kafeyə, xeyir, şər var, osu var, busu var. Ona görə mən belə işlər həmişə stabillik üçün. İndi ipoteka götürmüşəm, onun stabilliyi var və s. İndi təkliflər var, onları dəyərləndirəm. Çünki stabil iş lazımdır, stabil gəlir lazımdır. Bəlkə nə vaxtsa işimi o həddə çatdıraram, o qədər gəlir qazanaram, qıraqda o qədər pulum olar ki, mən stabil gəlirim olmasa da, mən yaşaya bilərəm. Bəs öz işi qurmaq istəmirsən? Biznes baxımından, biznes adamı deyiləm mən. Deyilsən heç. Heç ki, həvəsim də olmayıb ki, biznes eləyim. Yəni, biraz ağıllıyam deyə bunun içinə girişmirəm. Çünki onun strukturunu, yəni marketing sahəsində çalışmışam, restoran sahəsində, strukturun nə qədər çətin olduğunu bilirəm və girişməyi düşünmürəm. Turanə, bizim verişimizdə Blitz var. Blitz ya o, ya bu variantlar var, heç biri və yaxud da hər ikisi variantı yoxdur, mütləq birini seçməlisən, variantın yoxdur. Ona görə də nə qədər vaxta ehtiyacın varsa, o qədər düşünə bilərsən. Kəmran, oxumaq istəyirsən? Sən başla. Okey. Aparıcılıq yoxsa aktrisalıq? Aktrisalıq. Niyə? Niyə var idi burada? Yox, maraqlıdır. Mövzu da çıxdı, niyə? Çünki aparıcılıqda mən Turanə Hüseyni olaraq ancaq varam, ola bilirəm ancaq. Aktrisalığı mənim içimdəki o toxuna bilmədiyim və heç kəsə göstərə bilmədiyim çox şeyi göstərmə şansı verir mənə. Hansı obraz oynamaq istəyərsən? Dəli və şizofren kriminal qatil. Deyirsən ki, içimdə olanlar var. Psixopat oynamaq istəyir. Kriminal qatil. Qəşək. Nömrə verərsən də. Burada bir haşiyəyə çıxım. Kamran 2024-cü ili seriyalı qatillər ili elan eləyib. Seriyalı qatillər haqqında kitablar oxuyur. Seriyalı qatillər haqqında filmlər izləyir. Oturub danışırdı, nə qədər kino dedi, heç bir ona baxmadım. Eyni ilə, hamısı da yəni 2024-cü il Kamranın dünyasında seriyalı qatil ilidir. Bu artıq bir 10 ildir belə davam edir. Bunu niyə mənə keçən il demirdin Kamran? Mən elə bilirdim, bu elə belə keçici həvəsdir. Qorxmağa başlayıram. Sorry. Və son oxuduğum kitabı, hər də hazırda bəlkə deyim ona. Olar. Hamıya məsləhət görürəm, yəni bu ümumiyyətlə heç bir halda qorxmuyor, qarşınızdakı insanı tanıyacaqsınız. Rus dilində o, biznes sizin naprotiv, qatil sizinlə üzbəyiz oturub kitabın adıdır. Və çox önəmli bir, çox maraqlı bir cümlə var. Keçmişdəki davranışlar sənin gələcək davranışlarının xəbərçisidir. Və bunu dünənləri biraz da maraqlandım, biz bu barədə dünənlər Aysundan danışmışdıq. Bunu Ted Bundy səsləndirib. Qəşəm, düşdüm. Yüzə yaxın qadının qatili. Vav. Seri qatil olsan kim öldürərsən birinci? Var artıq siyahın. Var. Potensial qatilindən oturmuşuq biz indi. Hamımız potensial hər şey. Bəncə. Tutu yoxsa Turanə? Turanə. Radio yoxsa TV? Televiziya. Əlfəci yoxsa qız kimi? Əlfəci. Etibar Əsədi yoxsa Çingiz Mustafayev? Ay, yox. Gördün, sən bir də bu sualı verməyə hazırdın. Bana bak edir, bir. Ta-ta-ta-tam. Etibar Əsədir. Qaraqan yoxsa Orxan? Orxan. Pilates yoxsa kickbox? Kickbox. Qəşək. Qış səhəti yoxsa yay səhəti? Yay səhəti. Qurban olaram yaya. Zavuz çörə yoxsa təndir çörə? Təndir çörə. Arasına da kərə, nehrə yağı, bal, bir də çay. Mama uşağı yoxsa? Papağın gül balası. Papağın gül balası. Çox zon puluma canlıdır. Rəssam. Ağatlı şahzadə yoxsa qara cəngavər? Baxır, nə üçün döyüşür? Mənim üçün döyüşürsə qara cəngavər. Yəni, bu gəlir də sənə tərəf gəlir. Cəngavər olsun. Şirin yoxsa duzlu? Duzlu. Strong mind yoxsa strong body? Bu sənə postundan uğurlamışıq. Strong mind. Mətbəx verilişi yoxsa səhət verilişi? Səhət verilişi. Havayı gəzirsən. Havayı gəzirsən. Havayı şeydə tez qutarmışsın.
Turanə, mətbəx belə şey eləyirdin. Zaman-zaman Instagramda kollaborasiyalarında da görürəm, yenə mətbəxə girirsən. Doğrudan da gündəlik həyatda özü hər gün mətbəxə həsr edən birisən ki, mən hər gün öz yeməyimi özüm hazırlayacağım qədər həvəslisən mətbəxə. Yoxsa bu ancaq əyləncə və blog olsa maraqlıdır? Mən, yəni buraxsalar, evcil bir qızam. Mən heç kəs evdən çıxardamaz. Bütün gün səhər dururam özümə yemək pişirəm, günorta yemək pişirəm, axşam yemək pişirəm. Mən olmuşam. Keçən də bir ninfos üçün bir dənə necə pasta hazırlamışdı. Elə bəhbəhlə də xoşbəxt edim bu arada danışanda. Hə, ninfos dedi ki, ninfos İskəndər bizim dostumuz. Dedi ki, mən bu yaxınlarda İtalyan şefin master klasını çəkirdim. Orada bir pasta yemişdim. Bu ondan dadlıdır. Mən belə ürəyim gedir yeməyimə kimsə. Mən kimə yemək hazırım, ağzının içinə baxıram belə. Dedim, necədir? Doğuz var, pis deyil. Hə, yəni, elə bir şans yox. Mən yemək pişirmək, o qədər də özüm axır vaxtlar evdə yemək hazırlayıram deyə, restoran, kafədə yemək yiyə bilmirəm. Çünki çox kritika eləyirəm ki, ay, bu belədir, gözünü hazırlayıblar, gözünü haradan alıblar. Çünki mən həm də evə aldığım əşyaların yulması prosesi mənim üçün uzundur. Sirkəli suda meyvələrin, tərəvəzlərin, göyərtlərin saxlanılması və s. Çox o təmizliyə fikir verirəm deyə. Mən həqiqətən çox dadlı yemək bişirəm və yemək bişirməyi sevən bir insanam. Özüm evdə tək olanda, mən bəzi dostlarım deyir ki, rahat ol da kebabı əllə yeyir. Zaten mən çəngəl bıçağla yeyirəm. Evdə tək olanda da mən çəngəl bıçağla yeyirəm. Kebabı? Hə. Və məsəl üçün... barmağında üzüyü yoxdur, ona bax. Amma bəxtəvərdir mənim gələcək həyat yoluşum, dadlı yemək. Amma arıq olsun ki, son kökəlməyə yer olsun. Ya ona görə mən Instagram üçün eləmirəm o şeyləri. Aha. Mən mətbəx işi eləyəndə də onu zövq üçün eləyirdim deyə o belə işə çevrildi. İndi də onu çəkməyi çox sevirəm çünki proses çox uzun çəkir də. Onun çəkiliş prosesi çətindir. Sadəcə olaraq mətbəxim parterdir deyə. Ona görə parterdən el yığdı da özü. Parterdən yığdı. Halaldır. Yeri gəlmişkən Turanə, mən doğrudan da məsələn üzrə də demişəm bunu və Arxancada, yəni sənin söhbətin açılanda bunu həmişə deyirəm. Mən uşaqlıqdan sənə, yəni biz demək olar ki, müəyyən bir müddətə qədər eyni mühitdə böyümüşük. Və neçə ildən sonra biz tapışanda mən gördüyüm qızla fəxr elədim səni görəndə. Çünki aşağı-yuxarı hansı mühitdə böyüdüyümüzü xatırlayıram. Yaddaşım da çox təəssüflər olsun ki, çox yaxşıdır. Bütün bunları xatırladığım üçün gördüyüm qız məndə fəxr hissi oyatdı və çox sevindim ki, özü üçün bu cür şəraiti yarada bilən bir qadına çevrilmişsən və bunu edərkən də insanlığından, həmən o uşaq vaxtı tanıdığım Turanədən çox da bir şey itirməmişsən. Çox sağ olun. Müşahidən. Məktəbdə necə qız idi Turanə? Məktəbdə tutuydu konkret. Turanənin saçlarının buruq olduğunu mən onu efirdə görəndən sonra bilmişəm. Hə, mən də bir dəfə bir oğlan mənim ki, sən saçın... Hə, sənin saçın buruqdur, niyə açmırsan? Çünki bizim üçün 9-cu sinifə qədər, 87-də oxuyanda Suraxanda, çünki mən 2-ci sinif kimi Biyalqöy liseyinə getmişəm də, Qarayevdə. Həkim olacaqdır. Hə, hər gün anam səhər oyanıb saçımı hörürdü. Mən 8-7-8 il 2 hörük, sonra artıq yuxarı sinifdə 8-9-da da 1 hörüklü. Yəni, mən saçımın yuyulandan sonra hörüldüyünü görmüşəm, necə formada olduğunu bilmirdim. Əlaçıydım. Əlaçıydım, həmcə də qabaqda oturdum, oğlanlardan da zəhləm gətirdim. Biz necə tanış olmuşuq yadımda da elə o qədər qapalı bir insanı. Siz çox kiman belə lafstoylar doğru üzbəöz gəlmişsiniz. Sən tutmuşuq kitabları. Ona görə yadımdadır, o kitab düşdü deyə. Yox, mən yaxşı oxuyan idim, əlaçı idim da. Amma mən... Amma yox, yəni ki, mən buntar idim biraz. Məsələn, Turanə də əlaçı idi, amma Turanə yəni tipik əlaçı obrazına uyğun gəlirdi. Həmişə saçları hörülüydü, sakit idi və s. Anam mənə xüsusi kostyumlar tikdirirdəmişim məktəbə. Mən liseyə gedəndən sonra biraz açılışmağa başladım, zarafat eləməyə başladım. Avtobusla məktəbə gedəndən sonra, avtobusla piyada gedəndə okeydir, avtobusla gəlsin böyük şansı. Bir müddət doğrudan gülüm, mən rəqs eləyirdim. 8 il Milli Rəqs Ansamblının nəzdində olan Şənli Rəqs Ansamblında rəqs eləyirdim. Səhnələrə çıxdığı əsər mənə güldürə bilmirdi ki, abla səhnəyə çıxırsan, dişləri bir göstər, gülümsə bir, üzünə gülümsə. Mən də oradan gülmək eləyəcək. Ay, diş reklamının siması oldum. Həqiqətən, mən sonra 10-cu, 11-ci sinifə gedəndə orada bəzi artıq zarafa zad eləməyə başlayanda anama zəng edirik ki, qızımız filan şey eləyib, artıq huliqanlıq eləməyə başlamışdım. Hə, uşaqlar deyirəm ki, gedin axırıncı dərslərə qalmıyorsam, özüm sinifdə tək qalırdım, deyirdim ki, məlim uşaqlar yoxdur, hamı qayb yazmayacaqsınız. Karavansaray, Bakının dəstəyi ilə baxırıq qeyri ciddiyə. Thank you.
ciddi qonağımız var, Turanə Zinli. Çox ciddiyim, ancaq ciddi olanlar. Fikri ciddi olanlar yazsın mənə. Turanə, nə soruşmaq istəyirdim? Sən indi filmlərə çəkilirsən, seriallara çəkilirsən, aparıcılıq fəaliyyətini dondurmuşsan, yalnızca öz YouTube kanalında fəaliyyət göstərirsən də. TV-dən uzaqlaşmaq bu belə orqanik şəkildə mi baş verdi? Yoxsa nədənsə narazı qaldın, yoxsa artıq TV baxılmır deyəmi? Özü orada görmürsən. Yəni səbəb nə idi TV-dən bu qədər uzaq düşməyə? Üsyan bir növ. Nə mənada? Mən axınca işləyirdim İctimai Televiziyada, Sabahın Azərbaycan verilişində. 3 il orada səhər proqramı apardım. Yox, həqiqətən... səhər dura bilmirsən deyə çıxmışsan da təsəvvür edin. Yox, həqiqətən dura bilirdim. Mənim ilk gün çəkilişə gedəcəyim gün. Atamla anam o qədər inanmırdılar ki, mən oyana bilərəm yuxudan. Çünki mən günortaya qədər yatan adamam. Atam zəngli saat qurmuşdu, anam zəngli saat qurmuşdu, qardaşım zəngli saat qurmuşdu, bacım zəngli saat qurmuşdu, evdə bir dənə ümumə zəngli saat qurmuşlar. Mənə saat alınmışdı ki, qolma da taxım ki, zəngli saat mənə oyatsın və s. Bu şəkildə evdə belə 7 dənə zəngli saat oyanırdı. Atam elə gəlib otağa belə girirdi, deyirdi ki, hə oyanmışsan, hə yaxşı, gedib yatıb qalmaya. Çıxanda xəbər elə. Atam qapını bağlayırdı mən çıxanda evdən. Bir müddət belə onlar güvənmirdilər ki, bir ay məni bu şəkildə oyadıb, oyatmağa çalışırdılar. Amma mən özüm oyanıb... Davam elədi. Yox, mən artıq avtomatik olmuşum. Əslində onlar heç yatmırdı da ki... Olurdu, yatmırdım. Zəhərə qədər ad gündəyəm, gəlmişim 2 saatdan sonra mən oyanmalıyam onsuz da. Yatmırdım ki, onsuz da efirə gedəcəm, sonra gəlib yataram. O vaxta qədər ki, mən dövlət işində işləməyə başladım. Çünki o efirdən çıxıb gedirdim dövlət işində işləməyə. Və bu həqiqətən çətin rejim idi. 5-in yarısı, əvvəllər ümumiyyətlə 3-ün yarısı oyanırdım. Çünki ictimainin maşını gəlib mənim 3-ün yarısı götürürdü, sonra gedir redaktoru götürdü, sonra gedirdi prodüsora götürdü, sonra gedir filan işçini götürdü. Və mən gəlirdim 5-də çatırdım ictimai televiziyaya, artıq yuxudan ölürəm. 106 marşrutu kimi. Və 3 canlı efir aparacağım və maaşım çox azdı. Mənə şəxsi avtomobil eləmirlər. Mən də özümə sürücü tutdum, yəni hər gün məni efirə aparacaq. Maaşımı ona verirdim də demək olar, çünki onun məbləği ondan başa-baş olurdu. 3 il maraqlı idi, çünki səhər efir idi, müxtəlif insanlar qonağım olurdu və s. Amma bir yerdən sonra başa düşdüm ki, bu mənə heç nə qatmır. Yəni yeni özümü aparıcı kimi gündəmdə saxlamaqdan ki, aparıcı Turanə kimi gündəmdə saxlamaqdan başqa təəssüflər olsun ki, mən başqa işinə qatmırdı. Çünki səhər verilişi çox az baxılır, yəni o mənə reyting vermirdi, populyarlaşdırmırdı ki, mən o qədər populyarlaşım, orada elə söhbətlər getsin, onu o qədər sosial şəbəkdə paylaşsınlar ki, hamı məndən danışsın, mən də tədbirlərə gedim, baha qiymətə və s. Elə şey yox idi, elə bir reallıq yox idi. Tədbirlər demiş ki, heç saat toy aparmaq təklif olunub. Olunub, amma mən çox seçiciyəm bu mövzuda. Yəni artıq mən toy biznesinə girmək istəmirəm. Çünki girmək üçün sən bəlkə də tanınmayan vaxtda aşağı belə deyək də daha balaca məclislərdən başlanmalısan və sonra baxır. Hə sonra kötə günlərə başla deyəndə sambalı bir şeylər aparıb. Aparatın adını falan dəyişməlidir. Xına yaxın turuş. Mən ruhuma yaxın deyil. Yəni mən gərək ya çox sambalı bu konsert kimi keçən böyük toylar olur. Elə onlar nəzərdə tutur. O bazar doludur da, yəni reallıq var. Yəni biz daha peşəkar, daha illər əvvəl tanınmış aparıcılar o toylar aparlar. Bəlkə də bir gün mənə elə bir təklif gələr, mən sevə-sevə aparıram. Yəni okeysən, yəni o səviyyədə olan toylara okeysən. Bəli, bəli, okeyəm. Apara biləcəyim də düşünürəm, nəyə samballı. Amma belə çıxım ki, bəh, bəyimizin nə bilim, anasının nə bilim, nəyi xınalısı belə gəldi. Heç ruhuma uyğun deyil, ya, eləyə bilmərəm. Kamera qabağında oynaya bilərəm aktrisə kimi, hansı bir obraz. Bəs toyu bu kimi istəyərdin aparsın? Mən apararam. Oy da. Yox, ürəyim sıxılarsan aparsın. Kim deyir? Sən ancaq bəyməsiniz. Qəşək. Zəhvət edirəm. Mən toyumu kim aparsın? Mən bir dəfə Zamiq Hüseynovun apardığı toyda olmuşam. Çox xoşuma gəlir. Mən... Aparıcı kimi deyirəm. Aparıcı kimi, o həm aparırdı, həm gəlin, də bir dənə şey deyim də, Zamiq mənim uşaqlıq kraşımdır da, biləsən, uçduq dövründə. Çox yaraşıqlıdır. Səhnəmizə çox az belə qarnı olmayan və yaraşıqlı, belə tükülü təəssürat yaratmayan bir simalar var. Onlardan biri də Zamiq Hüseynovdur, həm yaradıcılığı çox səliqəlidir, çox keyfiyyətlidir. Bomba sözlər, həm də... tükülü təəssürat yaratmayan. İri qarnını tüklər belə barmağın üstündən belə. Bizim... Bizim efirlər həqiqətən çox çirkindir. Arada televiziya açıram, müğənni çıxıbdır. Ağızdan qatıq tökülür. Görüntüsü yoxdur, keçəldi, tökülür. Əmək oldu sonra. Meryanlarda baxdıysam. Dişləri sarıdı, adam müğənnidir. Ağızına gələn danışır, qarlı boboydu, saçında tükü yox, nə bilir. Hər kim aparsın toyu bu? Zahmet Hüseyin. Saçında tükü yox. O aparır. Mən görmüşdüm, yəni özü aparıb, özü. Yəni mən müğənniyə yarım saat gəl fonoqrama oxusun deyə 10 min vermərəm toyuma gəlsin deyə. Mən onun mahnısını qoyub oynayaram da, neynirəm onun orada. Aa, okey.
Ya o pulu səyahətə dəyərləndirərəm bəlkə də. Amma milyarlar milyarlar həyat fakir kimi düşünürəm. Amma mən yəni pulum olsa elə. Qurban olayını toyuna çağıra bilən adam səyahətini eləyən adamdır. Qurban mən sənə deyim ki, elə sabah əyninə alt paltar almağa pul olmayanda pulunu yığır ki, nə var nə var yoxsa biri də ondan danışsınlar. Məndə amma həmişə elə təsirat yaranır ki, pulu olan yox, təbii ki, pulu olanlar çağırırlar konsert kimi xaricdən də Ceylonu gətirirlər, onu gətirir Şakira gətirən adamlar var. Yəni onu eləyirəm. Bilmirəm, mən yəni məncə dəyəri yoxdur o müğənninin o səhnədə olmağı mənim toyumda, mənim üçün mənası yoxdur. Mən Adelin konsertinə getməsəm, gedərəm onun konsertinə, o atmosferə. Mənim toyumda nə iş var? Mən məsələn o günləri toyda idim. Kameradan restoranın yiyəsi sahibi gəldi ki, çox xahiş edirəm, bilirəm toy aparmırsınız, bir dənə mənim oğlumun toyunu apara bilərsiniz. Dedim, yox, amma görsən, sənə təklif elədi ki, apararam sənə toyu. Bundan sonra 20 min. Mən sənə 20 min verərəm. Kreditə girərəm ki, sən 20 min verir. Yenə də kreditə girir. Əllərim də çıxdı turalı oldu. Əllərim də qıllı deyil, qarnım da yoxdur. Bu sakalım var. Onda siz digər vakansiyaya daha uyğunsunuz. Biz B vakansiyasındayız və biz oradayız. Sən oraya yazdın, növbən çatanda sən cavab istəyirsiniz. İndi geri aparıcı da aparıcı. Sən mən oraya yazmaqdan aparıcı dirdin. Aparıcı. Mən öz toyumu başqa cür təsəvvür edirəm. Yəni o standart açıq havada, dəniz kənarında. Bilirsən də yeni standart odur prosto. Sən Kiyota da. Mən bir dəfə Qaxa getmişdik uşaq vaxtı, yəni ailəvi. Orada bir dənə istirahət mərkəzi var idi. İstirahət mərkəzində restorana getmişdik. Dağ babalə qutarır ətəyi, yaşıllıqdı və kotec idi və ağacların arasında bir işıqlar keçirdi. Mən orada toy eləyərdim, hə. O yaşıllıqda o ağaclar sıx deyildi deyə işıqlar çox qəşəng görsənirdi axşam. Və balaca bir kotec də var idi ki, restoranlarda ailələr otururdu və s. Çox xoşuma gəlmişdi ora. Məsələn, elə bir atmosferdir. Qonaq çağırırlar. Maksimum 100 qonaqdır. Ondan çoxu mən eləyirəm ki. Gəlməyəcək 100 qonaq. Maksimum 30 nəfər gələyə gəlməyəm. Ora? Gələrlər. Qaxa toya gedərsən sən. Turalyan toyunu o qədər adam gözür. Görürsən, hamı soruşur ki, nə vaxt evlənirsən. Bu qədər adam boşda soruşur. Valla boşda soruşurlar, heç kim gəlməyəcək var. Mən çox səmimiyim. Mən hətta o pul yığmağı, başa düşürəm, o xərclər məsələsinin kompensasiyasıdır. Amma mən gedərik də Turan Ərdoğan. Hətta deyirdim pandemiyada biri ilə tanış olsaydım, həqiqətən sevsəydim, mən pandemiyada asan xidmətə gedib nikah bağlayabilirdim. Amma sən bir söz deyib, pandemiya həqiqətən də bizim toy mədəniyyətimizə böyük təsir. Düzdür. Dəyişmədi işindən sonra. Yox, dəyişdi. Sonra heç nə dəyişmədi. Mənim çox konservativ ailədən olan bir rəfiqəm var idi. Qız özü də konservativ idi. Pandemiya vaxtı onlar ailə arasında zaksla toy elədilər və bu mənim üçün çox şeyin göstəricisi idi və ondan sonra da fikir ver toylar artıq o qədər qonaqlı ya da ki bilmirəm mən mənim yox indi çox şey dəyişməyib amma dostlarım evlənib boşanıb amma bizim nəsil ki hansı göz fikirlərini yerdə bildilər öz istədiklərini eləyə bildilər onlar hə maraqlı toylar eləməyə başladılar amma mən belə eləmərəm belə eləmərəm deyən qırmızı ip bağlanan deyən hamısı getdi standart toy elədilər evləndilər ki valideynlər əl çəksin məsəl üçün də amma elə bir bilmirəm indi baxır ki ailə quracağın insanın fikirlərindədir. Bəlkə ailənin tək övladı anası belə zırıltı toy istəyir. Onda gəlsən ikinci toy. Bəlkə qıllı gömbul qaqaş olacaq bu şey. Yox, mən estetik. Bu qədər gözləyib mən estetam çox estetam həqiqətən qulaqma kitab belə. Bu zla. Mən məsəl üçün danışıqlı qəşəng olmayan həyatında insan olmayım. Bu səndə olsun olan bir şey deyil Turanə. Necə? O səndə olsun deyildi. Sən indi sevdiğin oğlanlar da. Onu sevdin. Yox, indi də sevdiğim oğlanlar da belə şey klanşlarda da olmayıblar amma. Çox təəssüf ki. Təəssüflər olsunlar ki, kaş ki o bizim qəlbimizi qırardı. Henry Cavill olmayıblar. Qıllara yox. Qıllara yox. Keçəl oğlanlara yox. Qıl da istəmir, keçəl də istəmir. Nə isə var bəlkə. Tükürər düzgün yerlərdə olsun. Şu an bunu qoyuruq anonsa, tükürər düzgün yerlərdə olsun. Tükürər düzgün yerlərdə olsun. Necə yox? Peki, gəl. Bu anonsdur. Və bugünkü verilişimiz də qarın, tük, qıl, gömbul qeyri-ciddi olmadı, biraz qeyri-vitti oldu. Nə o şeydə? Amma Sürəli, çox sağ ol ki, gəldin. Ay, çox xoş oldu. Mənə də çox xoş oldu səni yenidən görmək və xüsusən bizim podcastda görmək. Səninlə saatlarla danışmaq olar, doğrudan da enerjin elədi ki, adam dayandırmaq istəmir, amma montaj olumuza yazdığımız. Heç bilin biri kamera var, yoxdur, evlət olsaydı. Həqiqətən. Redaktor bizə yazıb ki, mənə salam deyir. Deyin. Əl-Heydər salam. Əl-Heydər bəyə salamlayırıq. Salamlayırıq. Turanə, dediyin kimi səninlə saatlarla danışmaq olar. Bu o deməkdir ki, biz səni yenə burada gözləyirik. Yeni işlərin partladanda. Səma ilə neydi? Görüşdən sonra bəlkə görüşək yenə. Görüşək, mən səvə-səvə. Qaça-qaça belə. İndi belə deyirlərə premiyera çağırmayacaqlar bizə baxarsan. Yox. Elə şey olar ki, amma mən sənə keçən dəvətnamə göndərmədim, gəlmədim.
Oyumuz var idi. Sevgilim. Tebrik dilerim. Gelmedin. Biz orada olacağız inşallah. Ben sana destek olacağım. Seni alkışlayacağız. Neçə güzel işlərdə səbəb olsun ki biz yenidən görüşək. Təşəkkür edirəm. Yaxşı ki bu işi gördünüz. Qeyri ciddi və səmimi danışmağımız üçün bir yerimiz oldu. Çox sağ ol Duranə. Çox sağ ol Karamansaray. Sağ ol. Sağ ol.